Gəncədə növbəti dəfə sakinlərlə səyyar görüş 22 nömrəli orta məktəbdə keçirilib. İcra başçısı Niyazi Bayramov sakinlərin şikayət və təkliflərini dinləyib. Müraciətlər arasında işlə təminat, bir sıra küçə və döngələrin asfaltlanması, bəzi ərazilərdə su təchizatının yaxşılaşdırılması və s. məsələlərlə bağlı olub. Səsləndirilən müraciətlərin bir çoxu ilə yerində öz həllini tapıb. Bəzilərinin isə araşdırılaraq qanuna müvafiq formada həlli üçün tapşırıqlar verilib.